Rusiyanın mövqeyi budur ki, Laçın yolu da, gələcəkdə açılacaq Zəngəzur yolu da ancaq və ancaq mənim nəzarətimdə olmalıdır. Yəni, Rusiyanın tutduğu mövqe tərcüməsi, sadə dillə izahı bundan ibarətdir. Bu da nəyə görə burada israrçıdır? Hər iki yolun bir tək Rusiyanın nəzarətində olması həm Rusiyanın, həm Ermənistana, həm Azərbaycana təziklərinin mexanizmlərini gücləndirir. Təzik mexanizmlərini artıran faktordur. Yəni, Laçın dəhlizinə bizim heç bir müdaxiləmiz olmayacaqsa, Laçın yoluna, mən dəhliz sözünün əleyhinəyəm, Laçın yoluna heç bir müdaxiləmiz olmayacaqsa, ondan öz bildikləri kimi istifadə edəcək. Zəngəzur yoluna heç bir aidiyyatı olmayacaqsa Ermənistanın, oradan da öz bildiyi kimi istifadə edəcək, lazım gələndə bağlayacaq, lazım gələndə açacaq. Yəni, öz maraqları çərçivəsində davranacaq. Yəni, Lavrovun dediyi əsas budur ki, ölkə, bölgədəki kommunikasiya xətləri ancaq və ancaq mənim nəzarətimdə olmalıdır. Və bu, çox təhlükəli bir tendensiyadır və Lavrovun 10 noyabr sazişinə istinad etməsi həm də, belə deyək də, qeyri-səmimiliyin pik nöqtəsidir. Çünki sizin dediyiniz məsələ ilə yanaşı, yəni ki, o 4-cü bəndlə yanaşı, aradakı erməni silahlı qulduru dəstələri oradan rədd olmalıydılar, getməliydilər və nəinki getmirlər, hətta Rus sülh məramlarının yanında video kadrlarda, foto şəkillərdə yer alırlar. Görürsən ki, hərbi formada əlində avtomat durub, müsahibə verən Rus hərbiçisinin yanındadır. Üzr istəyirəm, Xocalıda səngər qazırdı gözlərinin qarşısında. Nəinki durmaq, səngər qazırdı. Yəni, bunlar onu göstərir ki, qeyri-səmimi bir yanaşmadır. Orada başqa bir bənd də var. Orada bəndlərdən biri nə idi? Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi ərazilərdə erməni və azərbaycanlı əhalinin köçürülməsi. Yəni, qaçqın və məcburi köçkünlərin geri qaytarılması. Putin də, Lavrov da dəfələrlə sevincə olaraq bəyan ediblər ki, 30 min, 40 min, 50 min biz Xankəndi və ətrafına ermənilərin köçürülməsinə nail olmuşuq, geri qaytarılmasına nail olmuşuq. Amma bir nəfər də olsun, bu 2 il yarımdır az qala vaxt keçir, bir nəfər də olsun azərbaycanlılar həmin bölgələrə qayıtmayıblar. Niyə? Əgər sən səmimisənsə, 10 noyabr sazişini əməl etməyi düşünürsənsə, məsələn, elə sizin də xatırlatdığınız Xocalıya niyə bizim qayıtmamalıyıq ki, bugünə qədər? Xocalı ki, sırf Azərbaycan şəhəri olub, orada heç, ümumiyyətlə, erməni icması da olmayıb Sovet vaxtından da bəri. Yəni, ora niyə qayıtmalı deyil ki, azərbaycanlılar? Niyə ora bizim xüsusi xidmət orqanlarımız, təhlükəsli xidmətləri getməməlidir və yaxud da kommunal xidmətlərimiz getməməlidir? Niyə orada iş başlamamalıdır? Orada kifayət qədər böyük həcmdə, böyük sayda əhali yaşayıb. Havalimanı fəaliyyət göstərib. Və bu yaxınlarda da o dəhşətli faciənin 31 illiyini xatırladıq biz. Bizim mənəvi borcumuzdur hətta o Xocalının yenidən Azərbaycana qaytarılması və yaxud da qazandırılması əhali olaraq. Və orada Rusiyanın birbaşa rolu var. Rusiya üzərinə götürüb ki, 40 minə yaxın azərbaycanlı Xankəndi və ətrafına məcburi köçkünlər geri qayıdacaq. Yaxşı, geri qayıdacaq, bir nəfəri nümunə göstərsinlər də, bir nəfəri geri qayıtarsınlar da, heç olmasa. Deməli, Rusiyanın mövqeyi qeyri-səmimidir. Mən dəfələrlə bütün efirlərdə, publik çıxışlarımda demişəm, bir daha təkrarlayayım. Rusiyanın Azərbaycan-Ermənistan arasında bölgədə daimi və qalıcı, ədalətli sülhdə marağı sıfırdır. Maraq yoxdur. Ədalətli və qalıcı sülh Rusiyanın bölgədən uzaqlaşdırılmasının təməlini qoyacaq. Çünki münaqişə yoxdursa, sülh varsa, bütün problemlər həll olunursa, bunlara nə ehtiyac? Rusiyaya nə ehtiyacı var? Həm sülh məramlar oradan dəf olub getməlidirlər, həm də Ermənistan və Azərbaycan daha rahat davranacaq xarici siyasətdə. Daha rahat... Simonyan da bunu deyir. Bəli, bəli, daha rahat davranacaq. Ona görə də istəmirlər, istəmirlər və istəməyəcəklər sülh müqaviləsinin bağlanmasında maraqlı deyillər. Amma kommunikasiya xətlərinin Rusiyanın birbaşa və yeganə nəzarəti altında açılmasında müəyyən maraqları var. Öndə ona çalışacaqlar. Çalışacaqlar ki, yolların açılmasında bir tək Rusiyanın rolu olsun. Yaxşı, mən burada anlayıram. 10 noyabr sazişini bəhanə kimi Lavrov səsləndirir. Amma yeni yol da var axı. Yeni yol çəkib də Azərbaycan. Yaxşı, o yeni yolun Laçından yan keçməklə, o yeni yolun açılışında və yaxud ondan istifadə olunmasında Rusiya niyə dirənib ki, niyə imkan vermir ki, o yol açılsın və istifadəyə verilsin? Orada bizim artıq o 10 noyabr sazişində nəzərdə tutulmuş məsələ deyil. Orada Azərbaycan-Ermənistan sərhəddində
Azərbaycanın nəzarət buraxılış məntəqələrinin qoyulması mümkündür. Bu bir. İkincisi də o heç bir saziş, o cümlədən də 10 noyabr sazişi Azərbaycanın konstitusiyasından, ana mətnindən, ana qanunlarından üstün ola bilməz. Necə yəni ki, Azərbaycan öz suveren hüququnu Rusiyaya delege edə bilməz axı? Bütün bölgə, sərhəd bölgələrində Azərbaycan digər ölkələrlə sərhədlərdə sərhəd keçid məntəqələri qoya bilər. Bir tək Ermənistanla qoya bilməz. Bu bizim konstitusiyamızın birbaşa pozuntusudur və 10 noyabr sazişi konstitusiyadan üstün deyil. Ona görə də Azərbaycan tərəfi bəncə israrlı şəkildə həmin o bölgədə nəzarət buraxılış məntəqələrinin qurulmasında israrçı şəkildə davam etməlidir. İlk növbədə texniki təhcizatla bağlı, sonradan fiziki, normal, necə ki Gürcüstanla sərhəd var, Rusiya ilə var, İranla var, Türkiyə qardaş Türkiyə ilə var. Pasportunu verirsən, nəzarət buraxılış məntəqəsindən keçirsən, ölkəyə daxil olursan. Və salam, niyə ayrıcalıq tanınmalıdır ki? Harada yazılıb bu? Anlamaqda çətinlik çəkir, ya Natiq bəy. Misal üçün, Xankəndi ilə Ermənistan arasında nəyə görə dəhliz olmamalıdır? Nəyə əsasən dəhliz olmamalıdır? Yəni, mən onun... Üzr istəyirəm, yəni buraxılış məntəqəsi... Yəni, başa düşdüm nə demək istədiyinizi. Söhbət ondan gedir ki, rusların israrı budur ki, bax, orada sizin buraxılış məntəqəniz olsa, bunlar necə düşünür də? Bu, erməni pərəslik də deyil, ha? Yəni, ermənilərdən yan tutmaq da deyil. Ermənilər nə də başqa cür yanaşırlar ki, Zəngəzurda da mən sizi qoymayacam Azərbaycanlıların pasportunu yoxlamağa, belə deyə. Amma orada söhbət nədən gedir? Məsələn, nəzarət buraxılış məntəqəsi quruldu. O zaman Azərbaycan hüquq mühafizə orqanları, sərhəd qoşunları, pasport nəzarət xidməti oturacaq orada, düzdürmü? Bir-bir yoxlayacaq. Ermənistan vətəndaşı Qarabağa gələ bilərmi? Xankəndinə gələ bilərmi? Gələ bilər, adi vətəndaşdır, bəlkə qohumu var, tanışı var. Amma hansısa üçüncü dövlət nümayəndələri, məsələn, fransızlar olsun, avropalılar olsun, hansı ki separatistlərə dəstək verirlər dəfələrlə, və yaxud da ruslar olsun, Vardanyan olsun, başqaları olsun, onlar orada necə geçib gələcəklər? Azərbaycana hansı adla girəcəklər? Bu bir. İkincisi, Ermənistan vətəndaşlarının, çünki Qarabağda yaşayan, Xankəndində yaşayan erməni əsirli Azərbaycanlıların vətəndaşlıq tanımı olaraq, xarici pasportlarının çoxu Ermənistan pasportudur. Çünki qondarma qurumu heç kim tanımayıb, tanımayacaq da, mümkün də deyil. Onların xarici səfərləri, başqa ölkələrə getməsi Ermənistan pasportu ilə həyata keçirilir də, başqa variant yoxdur, necə deyərlər. Yaxşı, Ermənistanla Azərbaycan arasında hansısa bir saziş və yaxud da anlaşma varmı ki, iki ölkənin vətəndaşları bir-birlərinə, məsələn, vizasız gediş-gəliş edə bilər? Məsələn, Gürcüstanla var, Rusiya ilə var, Türkiyə ilə var, İranla müəyyən sazişlər var. Düzdür, viza tələbi var, onlar tələb eləmir, biz tələb edirik haqlı olaraq və düz deyirik. Amma Ermənistanla ki, heç bir saziş yoxdur. Yaxşı, hansı əsasla, tutalım ki, İravanda yaşayan bir vazgen, deyir ki, mənim qohumum yaşayır Xankəndində, onun toyuna gedirəm. Gedə bilər, problem yoxdur. Amma hansı əsasla içəri girir? Axı, Azərbaycan və Ermənistan arasında heç hansısa bir gediş-gəlişi tənzimləyən sənəd yoxdur. Biz nə deyirik? Biz deyirik ki, gəlin bu sənədləri yaradaq, sülh müqaviləsi bağlayaq, sərhədləri tanıyaq, gəlin gediş-gəlişə də normal şəkildə şərait yaradaq da. Gəlsin, problem yoxdur. Amma bizim qanunlarla girsin içəri. Azərbaycana daxil olsun.